funksiyaları fəaliyyətini dayandırsa yaxşıdır, yoxsa devam etdirsə? Yox, məncə dayandırmasa yaxşıdır. Ona görə ki, hər adam evdə olmur. Məsəl üçün, kimisi yolda olur, internetdən istifadə edib televiziya proqramına baxa bilər. Buna görə də dayandırılmasını məncə tərəfdarı deyiləm. Hansında da televiziyalarını tanıyırsınız? Azərbaycanda? ATV-dir, onu Aynı Espress-dir. ATV-dir, onu Aynı Espress-dir. Əgər nəzərə alsaq ki, bugün bütün dünya hər bir şey internet üzərindəndir, məncə fəaliyyətinin olması daha yaxşıdır. Mən açığı demək olar, heç bir televiziyanı izləmirəm, çünki özümü zənginləşdirməyi düşünürəm, telekanalları deyil. Öz zamanımı özüm üçün sərf eləməyə üstünlük verirəm, amma insanların zamanı olmur televiziya qarşısında oturmağa. İstədiyi informasiyanı istədiyi vaxt internetdən ala bilir. İnternet televiziyalarının bağlanmasını tərəfdarsınız, yoxsa fəaliyyətlərinin davam etdirməsini? Məncə fəaliyyət olsa daha yaxşı, çünki hər bir televiziya öz məlumatların yerinə yetirir və bizim xalqa çatdırır. İnternet televiziyasını izləyirsiniz? KTV-nə. KTV-nə. İnternet televiziyalarının bağlanmasından bağlı nə deyə bilərsiniz? Yəni, bağlanmasını tərəflərsiniz, yoxsa fəaliyyətləri davam edirsiniz? Fəaliyyət olması daha məsləhətdir, çünki bəzi mediyada verilməyən xəbərlər orada verilir. Bu, yaxşıdır bizim üçün. Bəs kimlər izləyirsiniz? Məsələn, 13 kanal ola bilər. Yox, ümumiyyətlə, belə arada videolar falan veriləndə baxıram, belə mütəmadi heç birini izləmirəm. İnternet televiziyalarının bağlanmasını tərəfdarsınız, yoxsa fəaliyyətlərinin davam olmasını? Fəaliyyətin olması. Səbəb? Səbəb, insanlar daha çox internetdən indi istifadə edirlər, televiziyadan da əlavə. İnternet televiziyasının olması daha münasibdir, çünki insanlar indi daha çox bir qismi internetdən məlumatlar alırlar. Yox, mən o qədər istifadə deyiləm, tanımıram. Hər halda baxdığınız videoların üstündə loqolar var. Aha. O loqolardan heç biri yadınızda deyil mi? Fikir verdim, kanal 13 görmüşəm sözün açığı. İnternet televiziyaların fəaliyyətinin dayandırılmasını tərəfdarsınız, yoxsa? Yox. Səbəb? Nə bilim. Başımızı qatırıq. Onsuz həyat olar. Hansı internet televiziyalarını izləyirsiniz? Valla. Heç evdə olam ki, izləyəmdə, amma tərəfdarı deyiləm bağlanmağının. Hansı televiziyaları tanırsınız internetdə yayınlanan? Məsələn, TRT1-ə baxıram, ASTV, Xəzərə. İnternet televiziyalarının bağlanmasını tərəfdarsınız, yoxsa fəaliyyətlərini davam etdirməsiniz? İnternet televiziyası deyəndə nəyi nəzərdə tuturuq? Kanalları deyirsiniz. İnternet üzərindən yayınlanan kanallarını? Yəni, mənim üçün bir fərqi yoxdur fəaliyyət göstərmələrinin.